Damla Neşriyatı, 1. Sinif Mentik, Beyin Gimnastikası Kitabı, Sayfa 44, Sual 4. Bu sualımız şifreler bölmesine aittir. Bize 1. Sətirde 3 ədəd ve bu 3 ədədin karşılığı 3 şekil verilmiştir. Burada her bir ədədin şekil olarak karşılığı mövcuddur. Ve biz bu şekillere bakarak 2. Sətirdeki sualın yerindeki 3 şekli özümüz tapmalıyıq. Gördüğümüz kimi, bizim 1. Sətrimizde 3, 6, 7 ədədleri verilib. Burada 6 ve 7 ədədlerinin karşılığı sondaki bu 2 şekildir. 2. Sətrimizde isə 6 ve 7 ədədleri evvelde ve sonda verilib. Deməli, buradaki şekil evvelde, sonda verilen şekil isə sonda olmalıdır. Burada isə bir sual var, yəni hansı şəkil olduğunu bilmirik. İndi isə bəndlərə baxırıq. Gördüyümüz kimi A bəndində 1-ci və sonuncu şəkil uyğun gəlir, bizim qeyd etdiyimiz kimidir. B bəndində uyğunluq pozulub, C bəndində də uyğunluğun pozulduğunu görürük. Deməli, nə B bəndi, nə də C bəndi doğru bənd ola bilməz. Bizim bir doğru seçimimiz qaldı və görürük ki, burada ikinci ədədin yerində də müxtəlif bir şəkil verilib. Bu şəkil doğru ola bilər, çünki burada iki ədədinin qarşılığını axtarırıq, iki ədədi isə yuxarıdakı ədədlər arasında yoxdur. Deməli, iki ədədinin qarşılığı olan şəkil bu üç şəkil arasında olmamalıdır. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.